Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycanda 2021-ci il üzrə kişilərin və qadınların pensiya yaşı məlum olub. Report xəbər verir ki, əmək pensiyaları haqqında qanunun 7-ci maddəsinə əsasən, pensiya yaşına çatmış şəxsin fərdi hesabın sığorta hissəsində qeydə alınmış pensiya kapitalı əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatına imkan verdikdə sığorta stajından asılı olmayaraq. Bu pensiya təminatına imkan vermədikdə isə azı 25 il sığorta stajı olduqda yaşa görə əmək pensiyası hüququ var. Əmək pensiyaları haqqında qanunun 7-ci maddəsində nəzərdə tutulmuş kişilərin yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2021-ci il iyulun 1-nədək. Qadınların yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2027-ci il iyulun 1-nədək hər il 6 ay artırılır. Bununla da Azərbaycanda 1 iyul 2020-30 iyun 2021 tarixində kişilərin pensiya yaşı 65 il, qadınların pensiya yaşı isə 62 il olacaq. 1 iyul 2021-30 iyun 2022-ci il tarixində kişilərin pensiya yaşı 65 il, qadınlar üzrə 62 il 6 ay olacaq.